Son günlər kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə yayınlanan Günlük kəndinin və Naxçıvan Muxtar Respublikasının Ermənistanla sərhədində bir sıra strateji yüksəkliklərin azad edilməsi haqqında məlumatlar rəsmi olaraq təsdiqini tapıb. Naxçıvan Muxtar Respublikasının Muxtihan İnformasiya Agentliyinin yaydığı məlumata görə, mayın sonlarında hələ 1992-ci ildə işğal edilmiş Şəri rayonunun Günlük kəndi azad edilib. Həmçinin Günlük kəndi ətrafında yerləşən mühüm strateji yüksəkliklər də azad edilib. Xüsusən Azərbaycan ordusu Xunt kəndini, Ağbulaq təpəsini, Qızılqaya və Mehridağ dağlarını azad edərək daha səmərəli mövqələr tutub. Həmçinin Dərələyəzdə Arpa kəndi nəzarət altına keçib. Ümumilikdə 11 min hektardan çox ərazi, o cümlədən kənd təsərrüfatı üçün yararlı olan 8 min hektar ərazi Azərbaycan Silahlı Qüvvələri nəzarəti altına keçib. Dəniz səviyyəsindən 1683 metr yüksəklikdə yerləşən Qızılqaya dağının tutulması xüsusi əhəmiyyət daşıyır. Belə ki, Azərbaycan ordusunun Yerevan-Laçın Xankəndi avtomobil yolunu nəzarət etməsi imkanı yaranıb. Etibarlı müdafiə məqsədi ilə ərazidə 50 kilometr yeni yolda çəkilir.